bu qədər ailələr başsız qalıb, körpə uşaqlar atasız qalıb, ailələr imkansızdır, vəziyyətlər yaxşı deyil və bütün ailə başçıları əli qolu bağlı zindanlardadır. Bütün Azərbaycanda nə ki qeyrətli oğullar var, nə ki haqqın yanında olan oğullar var, nə ki insanları əxlaqa, necə deyim, tərbiyəyə, necə deyim, düz yola çəkən oğlanlar varsa, oğullar varsa, onlar hamısı zindana basılıb. Hamısı zindandadır. Yəni bu Azərbaycanda ancaq yaltaqlara yer var, ancaq əqidəsiz, əxlaqsız insanlara yer var. Kişi qeyrətlilər, kişi əxlaqlılar, kişi əxlaqlıların hamısı narkotiklə şərlənib, İrana casusluqla şərlənib və həbsdədirlər. Biz azadlıq istəyirik, qardaşlarımıza, yoldaşlarına tələb edirik. Tələb edirik. Azadlığını tələb edirik. Budur ki, narkotiklə şərlənib, mediyaya isə casus kimi təqdim olunurlar. Bəli. Bizə dəyəmli, buna bizə cavab versinlər buna görə. Bu nə tər bir şeydir? Bilirsiniz, ölkələr arasında ümumiyyətlə hər hansı bir ölkə arasında problem də ola bilər. Nə bilim, hansısa bir müharibə səviyyəsinə də gəlib çata bilərlər. Amma acığı öz sadə vətəndaşlarından, öz qeyrətli oğullarından çıxmaq nə qədər absurd, nə qədər gülünc bir ittihamdır. Biz azadlıq tələb edirik. Sizin ailəcələriniz nə vaxt həbs olundu? Martın 16-sında. Fevralın 1-i. Martın 16-sında həbs olunub. Bəli, bəli. Həbs olunub, absurd ittihamla, saxta ittihamla şərlənərək, təhdidlərlə boyunlardan qoyulub bunların. Təhdid olunaraq. Bəli, əziyyət verilib. Narkotik maddə 234.4. Siz hansı ünvanda yaşayırsınız, hansı qeydiyyatında? Yasamal qeydiyyatındayıq biz. Orada da həbs olunub. Necə oldu proses, danışa bilərsiniz? Proses belə oldu ki, ailəsini evə gətirdi, bizi evə gətirirdi uşağı ilə bir yerdə. Yəni, uşaq bizi qoydu evə, gözümüzün qabağında da üç mülkü geyimli şəxs tərəfindən də həbs demirik, biz oğurlandı. Oğurlanmadır. Bu oğurlanmadır. Mənim yoldaşım, fevralın biri Bilasuvarda dostunun birisinin üzrünə gedərkən, maşında dostunun yoldaşı, bacısı, hamısı birlikdə olublar. Üzrdən çıxanda vəhşicəsinə, dronla çəkiliş, bir qorub tökülüb, üstünə elə uğrayıblar ki, yazıqlar özləri çaş-baş qalıb. Hansı ittihamlar var? Narkotik. İranla əlaqəsi vardı yoldaşınızın? İranda təhsil alıb. 30 il bundan əvvəl. 17 il təhsil alıb. Harada təhsil alıb? Qom şəhərində. Hansısa bir əlaqə vardı? Xeyr. Gəlib, bəli, müalicəyə gedib, gəlib, ziyarətə getmişik 2009-da Kərbalaya. Xəstədir. Mənim yoldaşım xəstədir. Mənim oğlum Əhmədov Nizaminin, valideyniyəm. Mənim oğlum Kürdəmir rayonunda yaşayır, Kürdəmir rayonunda anadan olub, Sulutəpədə yaşayır. İymişdi vətəndaşa adı ilə şərlənib tutub. Məni başa salın, bütün elə böhtan budur. Bu Kürdəmir vətəndaşı, Sulutəpədə yaşayır, iyimişdi vətəndaşı adı ilə cibinə narkotik basıb, şərləyib tutublar. Nə vaxt olub? 2 ay bundan qabaq, 2 aydır türmədədir. Biz ziyalı ailəsiyik, türmə görməmişik. 2 balası ağlar qalır. Mən özüm evdar qadın. Necə bu saxlayıb onun balasını? Zülümlə ustalıq eləyib, bala saxlayırdı. Dözəmmirik bu dərdə. Araşdırılsın. Prezidentimiz Mehriban xanıma məktub yazmışıq, cavab gəlib, amma mənim oğlumun işinə düzgün baxılmır. Bir də təşəkkür adını. Əhmədov Nizami Kürdəmir vətəndaşı, Sulutəpədə yaşayır. Əhmədov Nizami haqqın tələb edir. Heç nə dindən. Xahiş edirik, 6 dərəcədə bunların işinə düzgün baxılsın. Xahiş edirik sizdən, bizim oğlumun işinə düzgün baxılsın. Tələb edirik. Günahkar insanlar xahiş edir. Biz günahkar deyilik xahiş edir. Günahımız varsa, əgər biz günahımız sübut olunursa, ortalığa qoyulubsa, biz bəli, onda xahiş edirik ki, xahiş edirik, bir daha eləmərik. Amma biz o cinayətin sahibi deyilik. Mənim qardaşım o cinayətin sahibi deyil. Mənim, bəli, heç biri burada olanlar, burada istiham edirlər ki, görəsən nə eləyib, od olmayan yerdən tüstü çıxmaz. Onu deyən insanların bacasından bir gün o tüstü çıxacaq. Amin inşallah ki. Çünki əgər mənim qardaşım, buradakı xanımların yoldaşları, övladları, əgər həqiqətən də günahkar olsaydı, biz heç vaxtı çıxıb özümüzü rüsvay eləmərik. Biz heç vaxtı bu səsi çıxartmaq istəmərik. Biz əksinə, biz istəyərik ki, onda səsimizi salaq içəri, yəni sakit oturaq və gedək xahiş eləyək. Xahiş eləyək ki, bir daha olmaz. Xeyr, biz əgər bugün danışırıqsa, haqqımızı istəyiriksə, deməli bizim günahımız yoxdur. Deməli biz şərlənmişik. Deməli bu dövlətdə bizi sıxışdırırlar, bizi təcrid edirlər hər şeydən. Şərlə, böhtanla, işgəncələrlə, mənim qardaşıma da hamısına təhdidlə, ailə təhdidləri ilə, işgəncələrlə qoyulub. Hamısının boynuna bunlar narkotiklər, məcburi surətdə. Əsl narkotik
evlər, narko baronlar, hamısı kisədədir, hamısı azadlıqda gəzir, xalqın uşaqları zəhərləyir. Amma bizimkilər, bu hamısı həbs olunan, bu qeyrətdə olanlar, onlar narkotika qarşı olublar, onlar ancaq insanları əxlaqa dəvət ediblər. Yəni bu absurd bir şəhərlə, bəhtanla, bəhsdir, 37-ci ilin repressiyasıdır bu. Bəhsdirim, repressiyaya son deyirik, tələb edirik. Dünyanın hansı yerində əqidəsinə görə insan tutarlar? Heç bir yerində dünyanın əqidəsinə görə, hansısa partiyanın üzvü olduğuna görə insanı həbs eləmirlər. Mənim oğlumu mənə şəxsən zəng edib, araşdırsınlar, nədir axı o elementar şeydir. Araşdırsınlar, əgər mənim desəm, yalan desəm, məni həbs eləsinlər. Mənə zəng gəlib, deyib ki, sənin oğlun şiyyədir, namazqılandır. Bəs bir daha deyirəm. Dünyanın hansı yerində desinlər ki, əqidəsi... Mübariz İbrahimov şiyyə qidəsindəydi. Polat Həşimzadə şiyyə qidəsindəydi. Qarabağda şəhid olanların 90%-i şiyyə qidəsindəydi. İmam Hüseyn məktəbini keçənlər idi. İmam Hüseyn mübarizəsini dərk eləyənlər idi, gedib vətəni qoruyanlar. Gedib Azərbaycanın müdafiəsində şəhid olanlar, qanı tökülənlər. Yəni, bunlar hansı şiyyə qidəsindəydi? Hansı bir dənə başqa əqidədən göstərin bizə ki, o şəhid ol. 90% bizim şəhidlərimizin əqidəsi şiyyədir. Bunu da unutmasınlar. Bibim oğlu şəhid olub. Şəxsən bibim oğlu şəhid olub. Onun belə deyək taytuşu bir yerdə böyücü deyil. Yəni şiyyə əqidəsindədir. Bəli, bu şiyyə deyə onlar gedib davaya. Bəli, bəli, bu şiyyə əqidəsi olmaq nətər? Yəni bir pis şeysə biz bir dəfə bir qərar çıxarsınlar. Oğlunun ad familiyası nədir? Hüseynov Mir Tofiq. Sizinki? Hacıyev Elsevər. Bir də təşəkkür. Hacıyev Elsevər. Ruslan Ağayev Ruslan. Nə evizdir? Bu Yeznəmdir, bu da oğlumdur. Nə vaxt həbs olunublar? İkinci aydır ki, həbs olunub. Eyni vaxt həbs olunublar? Bəli, eyni maddə ilə. Eyni gündə, bəli, eyni gündə, bəli, bəli, narkotik nəşərlərim. Qardaş, mən dövlət başçımızdan mən xaiş edirəm. Onları hardan götürüblər? Elə polis idarəsində. Yox, yəni, harada saxlanılıb, əsas saxlama yerə, evdə mi, ya yolda mı? Banditizm aparıb da. Nardan aparıblar? Digər ailəcilər bildirdi ki, onlar həm də İrana cəsusu ittiham olunurlar. Sizdə... Yox, yox, bizdə İrana deyil. Narkotiklə, bizdə narkotiklə deyil. Yəni, saxlanma deyirəm, harada aranıb, küçədə mi olub, evdə mi olub, hardan götürüb? Oğlumu küçədən aparıblar, məktəbə uşağın dalınca gedəndə aparıblar. Hansı rayon? Bu binə, binə savxozda alıram, binə savxozda alıram. Yeznəmi də elə oradan aparıblar. Tələbiniz nədir? Bəli. Tələbiniz nədir? Tələbim odur ki, cənab prezidentdən xahiş edirəm. Hörmətli Mehriman xanımdan xahiş edirəm. Bu məmurlara bir dənə tədbir görsün. Bu məmurlar öz başınalığına bir dənə tədbir görürsün. Biz dövlət başçımızın arxasındayıq. Biz dövlət başımıza dəstəyik. Xahiş edirəm, bizi bu bəladan qurtarsınlar. Biz xahiş edirik. Prezidentimizdən xahiş edirik. Nə vaxt saxlanıb? Ona görə biz bu ölkənin vətəndaşıyıq. Biz bu ölkənin vətəndaşıyıq biz. Ondan sonra zəhk gəlirdi ki, məni Kürdaxanda saxlayırlar, narkotik maddələr. Ad familiyası nədir? Cəfərov Elvin. Biz öz ölkəmizi, öz vətənimizi istəyirik. Biz niyə bu vətənə belə düşmək edirlər? İttiham edirlər. Boynuna qoydurlar. İşgəncələr verirlər. Mən xahiş edirəm, oğlumu azad eləsinlər. Mənim oğlum heç bir günahı yoxdur. Biz azad edirlər. İşgəncələr veriblər, narkotik maddəni qoydurlar belinə. Sonra da indi oradan götürürlər, DTX-yə aparırlar. İran casusu kimi. Amma mən oğlumu heç bir günahı yoxdur. Mən istəyirəm ki, oğlumu azad eləsinlər. Daxili qoşundan gəlib bu insan. Hansı rayonda olub bu xanım? Hansı ərazidə olub? Hardan götürüblər onu? Ailəsini aparıb işə qoyubdur, Yasamalıdan. Yasamalıdan. Bəli, bəli. Oradan oğurub götürüblər, bir xəbərzad yoxdur. Mən azadlıq istəyirəm. Gəlin, gedirik prezident aparına, sözünüzü demək. Uşaqlarımıza azadlıq istəyirik. Uşaqlarımıza azadlıq istəyirik. Siz qadağa kesin, çəkin də, gəlin. Sözümüzü çatdırırıq. Dünyanın hər Baxın Qarabağ qarşısında. Ağalar ağay, baxırsınız. Baxın Arif Aslanov Qarabağ qarşısında. Görürsünüz? Qarabağ qarşısında. Baxın. Onlar iddia ki, onların azadları bundan olduğu üçün. Ad familiyası nədir bizim? Qarayev ağalar. Qarabağ qarşısında. Bəli, bəli. Tələb edirik, azadlıq tələb edirik, günahsız yerə həbs olunmuş yoldaşlarımız üçün, qardaşlarımız üçün hamısı azadlıq tələb edirik. Bizim bu
çıxışımıza, bizim bu istəyimizə baxsınlar, bəli, bu iş görürsünlər. Heç nədən, heç nəsiz. Mən uşaqlarımı başa sala bilmirəm ki, mənim atalarını niyə tutublar, mən bunu başa sala bilmirəm. Polis günahkar insanı tutar. O, mən uşaqlara bu ifadə edirəm. Başı xanımda narkotiklə şəriblər. Bəli, bəli, narkotiklə şəriblər. Bəli, özə yoxlu yoxluyurlar da, nə qanunda çıxmır, nə heç bir yerdə bunun adına bir dəlil də tapa bilmirlər. Çünki səhər işinə gedib, axşam evinə gələn bir insandır. Mən uşaqlarıma bu ifadə edə bilmirəm. Mən uşaqlarla başa sala bilmirəm. 30 Suraxan rayonunun 31-ci bölməsi onu evdən aparıb. Amma polis bölməsinə aparanda, yəni orada icazə verib ki, ged evdə giyin çıx. Gedib çıxıb, giyinib çıxandan sonra Pablo polis bölməsində stolun üstünə narkotik maddə qoydular ki, bu səndən çıxıb tanış ol. Mən sual verirəm ki, evdən aparan şəxs bilir polis bölməsinə gedir. Özümüz də gördük ki, polis bölməsinə gedir. Geyindi ki, kim özü ilə narkotik götürüb polis bölməsinə gedər? Əgər cibində də varsa evə qoyar. Yəni, bu absurd bir şeydir. Bəllidir ki, bu yalandan bir şeydir. Yəni, şərlənmədir. Xahiş edirəm bunlara baxsınlar. Bu qədər... Sizin ailə üzvləri nə işlə məşğul olur? Mənim qardaşım, yəni 4 bacı, 1 qardaşım. Qardaşım dindar olub. Yəni, biz ailəvi dindarıq. Mənim atam da dindar olub. Hamımız dindarıq. Mənim qardaşım 3 il bundan qabaq İranda 3 il təhsil alıb. Universitetdə hüquq fakültəsini oxuyub. Gələndən sonra artıq atam rəhmətə gedəndə ki, Bakıya döndü. Qayıtmağına onun stop qoydular. Ona görə gedib davam eləyə bilmədi. İndi adını da qoyublar ki, İranda dərs oxuyur. Yəni, bütün İranda dərs oxuyanları, siz əgər yol açıq olubsa, bu qanuni gedib oxuyubsa, sən bunu nə İranda oxumağına görə şərliyə bilərsən? Qadağa qoyun ki, İrana gedmək olmaz. Qaçaq gedəni tut. Əgər bu yol açıqdırsa, universitetlərə qəbul varsa, bu gedib oxuyubsa, bunun nə günahı var, mənim başım çıxmır. Ancaq İrana göstərmək üçün, ya xarici ölkələrə göstərmək üçündür, nə üçündür bilmirəm. Mənim sualım odur ki, sizin ailə üzvləriniz həbs olunana qədər hansı işlərdə işləyiblər? Məsələn, mənim qardaşım dindar olub. Peşəsi nə idi? Dindar idi. O, yəni azad iş görürdü də, könüllü sosial şəbəkədə Mizan Maarif Mərkəzi var idi. Yəni, bu qanuni bir şeydir, yəni keçmiş qurumla rəsmidir. Kitablar tərcüm eləyirdi, fas dilini bildiyinə görə kitab tərcüm eləyib satırdı. Hamısı kitablar da əxlaqi kitablar olub. Və kitabların da hamısı peçatlı, icazəli. Ruhullah Novruzadə kitab tərcüm eləyib, mən məhkəməyə də təqdim elədim. Siqaret əsrimizin təhlükəsidir. Yəni, hamısı uşaqların, cavanların tərbiyəsi üçün. Bunlar niyə bu qədər, yəni... Cavanları tuturlar, qeyrətli uşaqları mənim başım çıxmır. Mən buradan qazilərə, şəhid ailələrinə də müraciət edirəm. Bizə qoşulsunlar, çıxsınlar etiraza. Çünki onların da balaları hamısı ya Hüseyn deyib gediblər. Və bu qardaşlar da Allah şahiddir ki, 44 günlük müharibədə oturmayıblar. Onlara, ailələrinə köməyə qaçıblar. Bugün də bizim onların köməyə, ailələrin, qazilərin köməyə ehtiyacımız var. Onlar gedib vətəni qeyrət üçün gediblər. İndi də bu qədər xanımlar qeyrətlərini tutublar, başçılarını tutublar, qalıblar başsız, uşaqsız. Bunlar nə ilə dolandırsın uşaqlarını? 700 nəfər var mənim, universitet tələbəsidir biri. Xanımdır, işləmir, 3 uşağı var. Bizim mənim qardaşımın uşağı təzə dünyaya gəlib. Harada işləyə bilər o, uşağı qoyub hara getsin? Bu uşaqlar nə ilə dolandırsın? Nə uşaq pulu verirlər, nə köməkliyə elirlər, necə dolandırsınlar? Bunları düşünmürlər ki, bu 700 qadın və bir nə qədər uşaq, bunlar necə dolanacaq? Yəni, bunlar... 2023-cü ildə saxlanan neçə şəxs var? Məlumatlar bəzilə 600, bəzilə 700 deyir, hətta bəzilərin 1000-dən də çox deyirlər. Bu dəqiq məlumat yoxdur bizdə. Ümumi Azərbaycan üzrə, rayonlardan bakı şəhər. 1000-dən nəfər şəxs? Bəli, narkotiklə. Hamı da narkotiklə şərlənir. Narkotik və İrana cəsusluğu? İrana cəsusluq yoxdur maddələrində, hamısı narkotikdir. Amma bunlardan sual soruşanda, aparılıb sual soruşanda, hamısından İran barədə soruşurlar. Və bu da görsədir ki, narkotik bəhanədir. Sadəcə o uzun müddətli vermək üçün ki, bilirik ki, bu maddə 5-dən 11 ilə, 12 ilə kimi, yəni ona nə amnist düşür, nə bir şey bu. Yəni bunu ancaq qərəzli qoyurlar bu maddəni. İrandan narkotik gətirirlər. İranın yolları bağlıdır. Bu gedib oradan necə narkotik gətirə bilər? İranın yolu bağlıdır. Özü də bu qədər, 1000 nəfər. Bir dəqiq zəhmət olmasın, hamı bura baxsın, bir dəqiq. Gəlin, bunu zəhmət olmasa mən bir şey deyim. Bizim yeganə tələbimiz bilirsiniz nədir? Bizim övladlarımıza işgəncə verənlər
10 belə deyək, qondarma tədqiqatçılar, qondarma müstəntiqlər, qondarma hakimlər məsuliyyətə cəlb olunmalıdır. Onlar bizim övladlarımıza, bizim övladlarımıza olmayan şeyi işgəncə verə-verə qoyublar bu oyuna. Biz də buradan səsimizi prezidentə çatdırırıq ki, bizim səsimizi eşidir. Bu qondarma yenə dediyim ki, müstəntiqlər, tədqiqatçılar, ondan sonra əməliyyatçılar bu ürgənc işlərindən əl çəksinlər. Sözümüz budur. Bizim heç nə tələbimiz yoxdur. Biz də bu ölkənin vətəndaşıyıq, biz də bu dövlətin, o Azərbaycan dövlətini sevən adamıq, Azərbaycan dövlətinin xalqının yolunda hər şeyə gedərik, canımızdan belə keçərik. Amma bu işlər belə deyək, absurd bir şeydir. Yəni bizim boynumuza qoyulanlar hamısı absurddur. Bizim övladlarımızın çoxu siqaret çəkir. Bir də göz istəyirəm, dayı, bir də göz istəyirəm. Bax, bu ağsaqqal Mir Tofiq Hüseynovun atasıdır. Bilirsiniz onu niyə görə tutublar? O adam tutulmamışdan, onu çağırmışlar polis idarəsinə ki, biz eşitmişik ki, sən həbs olunan dindarların ailəsinə çörək aparırsan, dalicə yemək aparırsan. Mən sizə bir şey deyim, biz azərbaycanlıyıq. Hər bir azərbaycanlı bizim milli mənəvi dəyərlərimiz var. Bizim dəyərimiz nədir? Ailəsi, başçısı olmayan bir ailəyə kömək etmək Azərbaycan kişisinin ən böyük dəyəridir. Bugün Azərbaycan kişisinin ən böyük dəyəri naşdırırlar. Bax, Mütofiqi ona görə həbs ediblər. İki gün bundan öncə Nurlan getdi, çəkdi. Siz çəkmişsiniz, Şahin Məlikov ona görə həbs edilər ki, hamısına narkotik ittiham qoydu, ona görə həbs edilər ki, Şahin Məlikov həbsə düşən adamlara yemək aparırdı. Məgər bir ailənin başçısı yoxdur. Hələ heç bir sübut olunmayıb ki, bu adam günahkardır, yoxsa günahkar deyil. Körpə uşaq azından ölməlidir. Məgər bir körpə uşaq, atası hətta qatil olsa belə, ona görə cavab deyil və ona görə əziyyət çəkməlidir. Və ya başqa bir şeyə toxunmaq istəyirəm. Qumda bəli, qumda oxuyanlar da var. İranda altı, əgər İranda ali təhsil almaq qadağansa, bunu rəsmi şəkildə dövlət qadağan eləsin, biz də bilək. Siz İranla bugün dostlaşırsınız, qucaqlaşırsınız, bugün prezident deyir ki, Xudafərin körpüsü dostluq körpüsüdür. Səbəşi günü deyir ki, biz İranla düşmənik, gedin düşmənini eləyin, dostluq eləyin, bizə nə? Ondan görə biz niyə əziyyət çəkməliyik? Ona görə vaxtı ilə sizin hamınız xatırlayırsınız buradakı jurnalistlər. Vaxtı ilə bu ölkədə vahabilərə qarşı eyni terror vardı, eyni soyqırım vardı. Mən jurnalistəm, hətta o vahabilərdən birini mən özüm şəxsən çəkmişdim. Aparıb onun idarədə saqqalını üdmüşdülər. Üzü yanıq-yanıq, lopa-lopa üzü yanmışdı. Nədir vahabi olduğuna görə, bugünlər şiə olduğuna görə dindarı tuturlar. Mən anədə şiə doğulmuşam. Niyə, niyə? Mən gedim yahudiliyi qəbul edeyim. Mən gedim vahabiliyi, xristiyanlığı qəbul edeyim. Hamısına hörmətim var. Amma mən anədə şiə doğulmuşam. Bu mənim günahım deyil. Baxın, bu mənim həyat yoldaşımdır. Bunu tutub aparırlar 9 Martda. Oğurlayıblar adamları. Adamları oğurlayıblar. Vətəndaşı oğurlayırlar. Bu insan oğurluğudur. Siz vətəndaşa dəvət göndərin. Deyin, ay vətəndaş, filan yerə gəlin. Heç kəs puldur deyil. Adam, hətta bəziləri, adam başçı gedib, yaxın bir adam öldürür, hətta özü gedib polis idarəsində. Onda qalmış ki, günahsız bir adamdır. Deyin, gəl polis idarəsində, bu adam onsuz da gələcək. Bunu oğurlayırlar, ailələr axtarırlar günlərlə. Çox pis stres keçir. Yaxşı, tutaq ki, hətta tutaq ki, bu adamlar günahkardır. Ona görə onun ailə üzvü stres yaşamalıdır. Baxın, bax, bu ağsaqqalı bir dəqiqə üzr istəyirəm, qaldırın. İki nəfər, üzr istəyirəm, iki nəfər ailəsindən həbs olunub. Baxın, bu oğlu da Azərbaycanın bayrağını dəfələrlə xarici ölkələrdə qaldırıb, idmançıdır. Bax, bu oğlu, bu da yeznəsidir. Bunu aparıb, polis idarəsində, polisə çağırmışlar, aparıb. Polis idarəsində bunu tutub aparıb, ləşə cibindən narkotik çıxdı. Bir adam cibindən narkotik qoyub, niyə görə polis idarəsində gəlsin, ha? Burada məntiq var, adam niyə cibindən, bu oğlu. Gedib uşağı məktəbdən gətirməyə, yolda tutub boynuna vurub, basın maşına aparırlar və deyirlər və bunu Azərbaycanda filan idarə əməliyyat keçirdi. Nazım Əhmədov, al təhsilli adamdır, baxın. Nizami Əhmədov, üzr istəyirəm. Bu evladı qalıb, ata deyib, ağlayıb. Körpə-körpə uşaqlar, onlara elə bir mənəvi travma yaşadıblar ki. Gözəmdir. O körpə uşaqların nə günahı var axı? Nə günahı? Və ən pisi odur ki, ən pisi odur ki, bu adamlar gedirlər, deməli, təqsirsizlik prezumpsiyası deyilən bir anlayış var. Hamınız bilirsiniz bunu, bu bütün dünyada keçərlidir. Azərbaycanda bütün qanunlar üçün bura keçərli deyil. Adam saxlanılıb, heç bir istintaq başlamayıb, heç bir məhkəmə qərarı olmadan dövlət televiziyalarını bunları İran casusu kimi təqdim edirlər. Uşaq gedir məktəbə, sinif yoldaşlar, mənim yanımda oturma, sən axın İran casusudur. Bu uşaq bunu niyə yaşamalıdır? Niyə yaşamalıdır bunu? Bunun İran casusu olmaq, sübut olunur ki, mənim həyat yoldaşım heç bir xarici pasportu olmayıb. Bunu tutublar, deyirlər bu 33 nəfər İranla narkotik gətirib satıb, Kərimə dövləti yaradacaqmışlar. Bu adamın xarici pasportu yoxdur. Bu bir. İkincisi və ən başlıcası,
Heç kəs xarici ölkədən 1 qram narkotiki heç bir sivil vətəndaş Azərbaycana keçirə bilmir. Bəli. Azərbaycandan gedən 15 ton narkotik maddə maşında Gürcüstan sərhədində yaxalandı. Onu heç bir sivil vətəndaş aparmamışdı. O və o narkotiki Azərbaycandan soxanlar, Azərbaycan insanları zəhərləyənlər bu günə zibillərin yıxmağa yer axtarırlar. Bu günahsız insanları həbs edirlər, şərləyirlər. Bəli. Nədir bunların günahı? Hamız xarici ölkələrdə olmuşuz. Azərbaycanın keçəndə kim sərhəddən? Kim sərhəddən bir dənə icazəsi bir şey gətirə bilir? Mən İranda müalicə almışam. Mənim dərmanlarımı əlimdən aldılar ki, sən eyni dərmanı iki kutu gətirmişsən sən. Əgər həqiqətən mənim əlim gedib İrandan narkotik gətirirsə, onda Azərbaycan sərhəd xidməti hara baxırdı? Onu siz Azərbaycan sərhəd xidmətini cəzalandırın. Gömrüyü cəzalandırın. Bunu niyə cəzalandırırsınız? Niyə oğurluyorsunuz? Bu tür oğullar niyə yatsın? Oğurluyorsunuz, niyə işkəncə verirsiniz? Oğurlarınız niyə işkəncə verirsiniz? Oğurlamaq isə niyə işkəncə verirsiniz bu insanlara? Əsil xalqın uşaqlarını zəhərləyənlər, yəni məktəbdə zəhərləyənlər, əsas gəncləri bütün qadınlı, uşaqlı, böyüklü, narkotikin qurbanı eləyənlər qalıblar çöldə. Amma bizimkilər, onlar haqsı qalıb içəndə. Bax, uşaq, bax, quru qəyər. Bələcə bu uşaqdır, bu hər gün ata deyib ağlayır. Ata deyib ağlayır bu uşaq. Nə günah var? Bu minlərlə uşaqdan bir də dənəsidir. Minlərlə uşaqdan bir də dənəsidir. Qardaşım ruh xəstədir, anamın gəliri yoxdur. Bir tək qardaşım idi, ailəni dolandıran. Mənim qardaşımı şəhərləyib. Xahiş edirəm, mənim qardaşıma azadlıq versinlər. Anamın dolanış şeiri yoxdur. Üç uşaq qalıb atasız. Nə haqqı var? Mən azadlıq istəyirəm. Sadıq Ələkbəri azadlıq istəyirəm qardaşıma. Artıq dərəcədə xahiş edirəm. Narkotiklə bir də vətən xaini götürməsə, ya narkotiklə ya da sizə türmədə işgəncə verəcək. Mən ona toxunmaq istəyirəm o məsələyə. Baxın, Seymur Babayev, dərsiz, onun məhkəmə prosesi keçirildi. Seymur Babayev məhkəmə prosesində dedi ki, hamıdan burada üzr istəyirəm, mən yəni məhkəmədə deyilən sözü deyirəm. Yer mənə apardılar idarəyə, qabağına bir butulka qoydular, bir dənə dubinka qoydular. Ya sən 234-də imza atırsan, sən bunu zorlayırıq. Ona hansı Azərbaycan kişi razı olar? Hansı Azərbaycan kişi razı olar? İşgəncəyə dözən adamlara deyilər, arvadı gətirib, burada çadrasını çıxardacaq. Hansı Azərbaycan kişi buna razı olar? Bizim ölkəmizdə niyə buna məruz qalmalıyıq axı? Azadlıq istəyir. Erməni də bizim qadını əsir alanda bunu eləyir, siz də eləyirsiniz. Sizin erməni fərqi nədir axı? Erməni də bütün dünyada deyir, Azərbaycanlar budur, vətən xayındır, budur, siz də deyirsiniz. Sizin erməni fərqiniz nədir axı? Uşaqlar atasız qalıbdır, azadlıq istəyirik uşaqlara görə, analar gözü yaşlı qalıb, qardaşlar ələm yesir qalıb, bəsdir, azadlıq istəyirik. Tərtər hadisələrində dedirlər ki, Erməniyə casusluq edirlər. Tərtər hadisələri kimi Erməniyə casusluq edirlər. Nə oldu? Yenə də işgəncələrə məruz qaldı tərtər hadisələrində olan bizim, belə deyim, generallar olsun, leytinatlar olsun, fərqi yoxdur. Siravi insanlar olsun. Amma bu günləri bəraət qazandırdılar. Öləndən sonra nəyə lazımdır? İşgəncələrdən sonra nəyə lazımdır bu bəraət? Yaxşı, əgər tərtər hadisələrində, nə bilim, bunlar bu casus idilərsə, aynən, casus idilərsə, bugün də deyilər İran casusudur. 3 aydan sonra, 5 aydan sonra hansı ölkə ilə biraz bunların, belə deyim, münasibətləri kövranacaqsa, onda deyəcəklər ki, filan ölkənin casuslarıdır, başqa israbi insanları həbs edəcəklər. Bu qədər haqsızlıq, bu qədər kimə şikayət edir, kimə deyə biz, hansı ölkəyə gedəyik, əgər öz ölkəmizdə əsir kimi yaşayırıqsa, hara gedəyik dərdimizi? Biz Azərbaycan vətəndaşıq, biz heç bir ölkəndən hansısa bir belə deyim, münasibətlər pozuldu, barışdılar, dostlaşdılar. Bu onların biləcəyi bir işdir, özləri həll eləsinlər, istəyirlər müharibə həddinə çatsınlar. Amma bu qədər insanlardan, belə deyim, günahsız insanlardan bunlar olmamalıdır. İnsanın, mən demirəm, bunlarda o hissiyat yoxdur, bunlarda o insaf, vicdan, mən bilirəm ki, yoxdur. Amma Allahları var, heç olmasa Allah, hamının evində ailəsi var. Allah qorxusu var. İnsanın bir qəlbində Allah qorxusu olar ki, bugün mən gedib bir günahsızın qapısını döyürəmsə, sabah mənim də qapım döyüləcək. Olmaz bu qədər. Vallahi olmaz bu qədər. İsmail və Təhminə qurbanı Vahidin həyatı yoldaşıyam. Uşaqsız 3 dənə övladı var. Öz bu dövlət fikirləşmir ki, bu 3 dənə körpəni biz nə ilə dolandıraq? Bu 3 dənə körpə gecə gündüz ana, ata deyə ağlayırlar. Gecə gündüz uşaqlar deyirlər ki, ata nəyə görə tutulub? O 8 yaşda oğlum var. Oğlum həmişə deyir ki, ana, ata bizə deyir ki, bəs düşmənlə də kişi kimi rəftar eləmək lazım. Bəs nəyə görə mənim atama qarşı nakişilik eləyiblər? Mənim atamı nəyə görə narkotiklə şərləyiblər? Mahmud ağa xırda bağlıca bir dükan işlədirdi. Onunla öz ailəsini dolandırırdı o. Onun
Harda narkotik nə satan şəxsin? Evi satanı kirayə də qalır. Kirayə də qalır. Baxın, bir az zəhmət olmasa. Qarabağ qarşısı Aliş Aslanov. İkinci müharibədə döyüşüb. Baxın, həbs eləyiblər. Bunu niyə görə həbs eləyiblər? Tutulmuş dindar ailələrinə yardım elədiyinə görə. Zəhmət çəkirdi. Fəhlə idi, daş vururdu. Daş atırdı, bəli, ondan qazandığı pulla, ailəsinin boğazından kəsib kimisə uşağa ağlamasın deyə. Bu insanın ən yüksək mənəvi keyfiyyətidir, buna görə adamı bizdə həbs eləyirlər. Baxın, etibar. Etibar, bilirsiniz, etibar dayı. Nardaran hadisələrində də şəhərlə nə həbs olunmuşdu. Bu adam, yaşlı adamdır, bu dəqiqə bunun ayaqları tutulub, həbsxanada bu adam köydə xan təzətlənsində saxlanılır və bu adam yeriyə bilmir. Nardaran öz dakika birinci müharibədə Qarabağ, birinci Qarabağ müharibəsinin qazisidir. Hazırda Nardaran işin bitirəndən sonra bilirsiniz ki, Nardaran məsələsində həbs olunduğuna görə Avropa Məhkəməsi onun haqqında qərar çıxardı və bu, bəli, siyasi məhbus elan olundu. İndi hazırda bu ikinci dəfə niyə görə tutulub, narkotik ittihamı ilə həbs edilib. Buna baxın, aqsaqqal namaz əhli adamdır, bunun üzündən gözündən narkotik yağır, baxın da, baxın. Biz yoldaşlarımıza azadlıq tələb edirik. Biz azadlıq istəyirik. Cənab Üzün Abdullayev Murad. Abdullayev Murad Əsərağoğlu azadlıq tələb edirik. Azadlıq tələb edirik. Azadlıq tələb edirik. Rızayev Seyran yoldaşım. Azadlıq tələb edirik. Bütün bir insanı namaz qıldığına görə tutarma. Başqa insanlar var. Şiyələri tutmur. Əxlaqı ilə başqalar şiyələri tutmur. Nə ziyanı dəyəcək? Heç şeylər edənlər deyirlər. Baxın, Rusiyada vabiləri tuturlar. Amma Azərbaycanda isə şiyələri tuturlar. Nəyə görə? Hansı ki vətəni alıb şəhid olanlar yenə təkrarçılıq olmasın, şiyələr idi. Sinəsini qabağa verənlər şiyələr idi. Bizim başqa şəhid. Sizi Atfaya təqdim edərdik. Biz uşaqlarımızı götürüb oturacağıq. Bizim başqa çarəmiz yoxdur. Biz uşaqları dolandıra bilmirik. Uşaqlarımızı götürüb gəlib oturacağıq prezident aparatında. Anamın pensiyası gedir banka, borca. Qardaşım ruh xəstədir, 700 bir manat pul almır. Üç dənə uşaq anası imtina eləyib verib bizə. Anası ailə həyatı qurub. Mənim anam yetim, bundan nə ilə saxlasın? O 7 ildə o xəstə qardaşıma pul da ala bilmir. Nə ilə saxlasın? Onda madem elədirsə gəlin, gələk oturaq sizin yanınıza. Siz baxın da bizə. Baxırdı da qardaşım.